dönük olardı. Sevilən olmasa, sevən olmasa. Bir anda çiçəklər tamam solardı. Sevilən olmasa, sevən olmasa. Bəli, sevib sevilən iki növrəslə gəncin sevgi məhəbbət dolu günündə bir daha hər birinizi ürəkdən salamlayırıq. Çox hörmətli qonaqlarımız, dəyərli xanımlar, bəylər, yenə Ağdaşımızda, yenə əsrarəngiz, gözəl Ağ Sarayımızda iki sevən gəncin, iki ailənin gözəl gününə, toylu büsatlı bir gününə təşrif buyurmuşuq. Və əlbəttə ki, bu şad gün, bu gözəl gün hər birinizin ocağına nəsib olsun. Bizlər elimizdə, obamızda, odlar yurdu Azərbaycanımızda, gözəl vətənimizdə bu gözəl anlarımızı, bu gözəl toylu büsatlı günlərimizi, bayramlı, seyranlı günlərimizi əlbəttə ki, qanı, canı bu vətən torpağına qarışan şəhid oğullarımıza borcluyuq. Qazilərimizə, veteranlarımıza borcluyuq. Dağlarda düşmənə göz dağı səngər, düzlərdə bir zərif çiçəkdir vətən. Hər məqamda sən düşmənə sinə gər, simuq qanadında lələkdir vətən. Tufanlı günlərdə dayağa dönən, dumanlı günlərdə mayağa dönən, qızara-qızara bayrağa dönən bir şəhid əynində köynəkdir vətən. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Elə bu ailənin əzizi, bizim şəhidimiz Elvin qardaşımızın timsalında bütün şəhidlərimizin ruhu şad olsun. Nübar anamızın adından, Eldəniz atamızın adından bəyimizə, gəlinimizə xoşbəxtlik arzulayırıq. Onlardan üzrxahlıq eləyirik və mən dəyərli qonaqlarımızdan rica eləyirəm, məclisimizə start verməmişdən əvvəl vətənimizin bütövlüyü uğrunda canlarından keçən şəhidlərimizin əziz xatirəsini çox xahiş eləyirik. Ayağa qalxaraq bir dəqiqəlik sükutla yad edəyin. Allah rəhmət eləsin bütün şəhidlərimizə, bu ailənin əzizi şəhid Elvin qardaşımızın timsalında bütün şəhidlərimizin ruhu şad olsun. Nübar ana, sizlər adından xoşbəxtlik arzulayırıq bəyimizə, gəlinimizə, Eldəniz atamızın adından təbrik eləyirik. Həmişə şad günlər, gözəl günlər inşallah nəsib olsun. Yəqin birazdan yaxınlaşıb xoş arzularınızı eşidəcəyik. Allah can sağlığı versin. Allah vətən keşiyində duran igid oğullarımızı, süzayətli ordumuzu qorusun. Üsrənçli şanlı bayrağımız hər daim zirvələrdə dalğalansın. Gözəl Azərbaycanımızda, müstəqil Azərbaycanımızda bax belə gözəl ailələr qurulsun. Xoşbəxtlik taxtı tacında əyləşən Orxan bəy, Məryəm xanım, Orxan əzizim, təbrik eləyirik. Xoşbəxt olasınız. Bu həyatın ən gözəl günləri nəsibiniz olsun. Sevgi, məhəbbət, xoşbəxtlik, səmimiyyət, mehribançılıq bir ömür boyu qardaş qurduğunuz ailənin qonağı olsun. Bu şad gün bütün sevənlərə, bütün valideynlərə nəsib olsun. Valideynlərə göz aydınlığı veririk. Teymur ata, Telman ata, gözləriniz aydın olsun, ocağınıza xoş gəlmişik. Və bizlər də bu gözəl günə, gözəl musiqi payımızdan, gözəl nəğmə payımızdan, gözəl söz payımızdan çalışacağıq bir gözəllikdə bizlər qataq. Bu gözəl günümüzü daha da unudulmaz edən, daha da yadda qalan edən regionun nömrə bir dəyərli bir kollektivi, toy pusatlarımızı öz gözəl musiqiləri ilə daha da şux edən, daha da yadda qalan edən dəyərli bir qrup Arzular Instrumental Ansamblını ürəkdən salamlayırıq. Dəyərli musiqisi dostlarımız, nəfəs alətlərinin mahir ifaçısı Kənan müəllim, sizləri salamlayırıq. Var olasınız. Elin Oban hər daim siz musiqilərə düşsün və sosial şəbəkələrdən izləyirik. Trend, brend ifalarla maşallah olsun. Toy pusatlarımızda od eləyir, loru dildə desək. Orxan Ağdaşlını ürəkdən salamlayırıq. Orxan var olasınız və dəyərli musiqisi dostlarımız Niko Ağdaşlı, Azər Şıxlı, Toğrul qardaşımız var olasınız və bugün biz kollektivi bura dəvət eləyən, bu gözəl gün üçün dəvət eləyən bizim Ağdaşımızın gözəl səsli, gözəl avazlı, istedadlı müğənnisi Pərviz Şahidoğlunu ürəkdən salamlayırıq. Pərviz, var olasan əzizim, təşəkkür edirik. Səsin Həmişə elimizin, obamızın bax belə gözəl toy pisatlarından gəlsin. Var olasınız. Səs operatorumuz İspəndiyar qardaşımıza təşəkkürümüzü bildiririk. Bu gözəl günümüzün məsuliyyətini professionallıqla çiyinlərində daşıyan AES Production çəkiliş qrupuna minnətdarlığımızı bildiririk. Siraz qardaşımızın rəhbərliyi ilə dəyərli video operatorlarımız var olasınız. Təşəkkür edirik hər birinizə. Möhtəşəm Ağ Sarayımıza, Ağdaşımızın gözü Ağ Sarayımız. Var olasınız. Başda rəhbərlik olmaqla Səbu müəllim, İmran müəllim təşəkkür edirik. Personal heyətə minnətdarlığımızı bildiririk. Adil müəllim, Əziz müəllim, hər zaman gözəl günlərimizdən əziyyətini çəkirsiniz və sosial şəbəkələrdə gözəl toy büsatlarımızı işıqlandıran Famil Ağdaşlını ürəkdən salamlayırıq. Famil var olasan, təşəkkür edirik. Milli mənəvi dəyərlərimizi qoruyub saxlayırsınız. Minnətdarlığımızı bildiririk və söz musiqinindir. Pərviz əzizim, söz sizlərindir. Buyurun. Və bu gözəl günümüzün dəyərli aparıcısı, gözəl masa bəyimiz, bizim dəyərli dostumuz, istedadlı qardaşımız Camal Mürvətoğlu. Allah səni də var eləsin. Dəyərli ansamblımız əllər qollar var olsun. Həmişə xoş günlərdə görüşək. Təbrik eləyək bəy gəlinimizi. Allah mübarək eləsin.